Əminəm ki, siz də bu reseptlə bu tortu hazırlasaz illər əzbər olacaq. Hər kəs sizdən bu resepti soruşacaq. Çox dadlı, möhtəşəm ballı tort hazırladım. Mütləq siz də yaddaşa verin ki, siz də hazırlayın. Keçək hazırlanma qaydasına. Bizə lazımdır 200 qram kərə yağı, 2 stəkan da şəkər tozu. Tavanın içərisinə əlavə edirik. Üzərinə 3 yemək qaşığı bal və 2 çay qaşığı soda əlavə edib qarışdırırıq. Və dayanmadan qarışdırırıq. Gördüyünüz kimi keçdikcə rəngi dəyişir. Bizə karamel rəngi lazımdır. Artıq hazırdır. Bir qabın içərisinə boşaldırıq və biraz soymağını gözləyirik. Biraz soyduqdan sonra üzərinə 4 ədəd yumurtanı əlavə edib qarışdırırıq. Yumurtanı tam qarışdırdıqdan sonra üzərinə 1 kiloqram un əlavə edib xəmirimizi yoğururuq. Gördüyünüz kimi bu formada yoğurduqdan sonra və dəzgahın üzərinə bol un əlavə edib və xəmiri içərisinə əlavə edirik. Gördüyünüz kimi əlimizlə xəmiri yoğururuq. Çox gözəl və möhtəşəm xəmir alındı və kündələr hazırlayırıq. Təxmini 13 ədəd kündə hazırladım. Siz bunu biraz balaca da eləsəz 15 ədəd kündə hazırlaya bilərsiniz. Və kündələri hazırladıqdan sonra buzluqda saxlayırıq. Bir-bir götürüb istifadə edirik. Yağlı kağızın üzərində yayıb sobada 200 dərəcədə biraz qızarana qədər saxlayırıq. Və sobadan çıxartdıqdan sonra soyuduruq. Mən qojuları bir gün öncədən hazırladım. Siz də bu formada hazırlaya bilərsiniz. Və keçirəm tortumuzu hazırlamağa. Gördüyünüz kimi burada ballı qoju əlavə edirəm, çəmbər keçirdirəm və qaymaqdan əlavə edirəm. Siz hər hansı bir sevdiyiniz qaymaq varsa istifadə edə bilərsiniz. Qaymağı əlavə elədikdən sonra üzərinə karamel jilesi əlavə edirəm. Eyni qayda ilə ikinci qoju da əlavə edirəm, qaymaq çəkirəm, yenə də karamel jilesindən əlavə edirəm. Bu qayda ilə davam edirik. Və sonuncu qojumuzu da qoyub kremləyirik. Və çəmbəri çıxardırıq. Çəmbəri çıxartdıqdan sonra kənarlarından çıxan qojları ondu halına gətirib və tortumuzun kənarlarını və üzərini bəzəyirik. Mən heç gözləmədən tortu kəsdim ki, sizə göstərim. Məsləhət edərəm ki, tortu hazırlayandan sonra 1-2 saat soyuducuda dinləndirəsiniz. Mütləq amma mütləq hazırlayın. Hazırlayan hər kəsə nuş olsun. Hələlik.